Bu arada Kastamonu'nun Bozqurt bölgəsində sel fəlakəti zamanı avtomobilinin içərisində köməksiz qalan sakin baş verənləri telefonla çəkib. Kadrlardan da göründüyü kimi sürücünün də içərisində olduğu avtomobil selin axarına düşərək sürüklənib. Ətrafda baş verən bütün hadisələr isə an-ban telefonun yaddaşına düşüb. Həqiqətən də ürək ağrıdan görüntülərdir. Dəhşətli yanğından sonra indi də sel fəlakəti ilə mübarizə aparan türk qardaşlarımıza keçmiş olsun deyirik.